Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halaiki ecma'in, ba'isil enbiya'i vel mursalin, halikis semavati vel arazin. Summa salatu ve salamu ala seyyidina ve nebiyyina ve mevlana Ebil Gasimi Mustafa Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem ve aleyhi tayyibine tahirine al-ma'sumin ve la'natullahi ala a'daihim ecma'in min al-ana ila qiyavmi yevmiddin. Aziz Peygamberimizin əzəmətli mövlud münasibəti ilə bütün İslam dünyasını, bütün müsəlmanları, Peyğəmbər ümmətini bu əzəmətli mövlud münasibəti ilə təbrik edirəm. Və bu məclisimizin savabını, bu xütbənin savabını səngərdə şəhid olmuş əziz əsgər və zabitlərimizin ruhuna hədiyə edirəm. İnsanların Peyğəmbərin müqabilində bir sıra vəzifələri var. Və o vəzifələrin ən ümdələrindən biri ki, bu ümmətə vacib olunub Peyğəmbərə tabi olmaqdır. Ki, insanlar gərək Peyğəmbərə tabi olsunlar. Peyğəmbərə itaət eləsinlər. Allah Qur'an-ı Kerim'de əmr eləyir bu məsələni. Bütün insanlara əmr eləyir ki, Peyğəmbərə tabi olun, Peyğəmbərə itaət eləyin. Ma atakumur rasul fəxuzuhu və ma nəhakum ən fəntəhu. Buyurur, Peyğəmbər hər nəyə ki sizə əmr eləyir, sizə göstəriş verir, hər nəyə ki sizi Peyğəmbər dəvət eləyir, Peyğəmbərin dəvətini qəbul eləyin. Peyğəmbər hər nəyi sizə verir, götürün. Və hər nədən ki sizi çəkindirir, qadağan eləyir, o şeylərdən çəkinin. Peyğəmbərin dəvətini və çəkindirməyini yüngül saymayın. Sizin xeyriviz bu işdədir. Sizin nicat tapmağınız bu işdədir. Peyğəmbərin dəvətini qəbul eləmək və Peyğəmbərin çəkindirdiyi şeylərdən çəkinməkdədir. Siz insanlar yalnız Peyğəmbərin dəvət elədiyini qəbul eləsəz xoşbəxt ola bilərsiniz, nicat tapa bilərsiniz. Sizin dünya və axirətinizin abad olmağının yolu Peyğəmbərin dəvətini qəbul eləməkdədir. Qur'anın ayələrinə baxanda Qur'anın heç bir yerində Allah Peyğəmbəri bizim üçün bir şah kimi, bir hakim kimi, bir sultan kimi təqdim eləməyib, tanıtdırmayıb. Allah Peyğəmbəri tanıtdıranda demir ki, bu şahdır, sizə gəlib şahlıq eləyəcək, bu hökmranlıq eləyəcək. Peyğəmbəri tanıtdıranda deyir Allah, Allahın tapşırıqlarını, Allahın göstərişlərini, ilahi ayələri, ilahi qanunların təbliğatçısı kimi tanıtdırır Peyğəmbəri. Peyğəmbər Allahın tapşırıqlarını təbliğ eləyən bir şəxsiyyətdir. Bir xeyrxah insandır. Xeyrxah insan kimi bizə tanıtdırıb. Əmanətdar birisi kimi bizə tanıtdırıb. Peyğəmbər həm bəşarət verəndir, bəşarət verir, müjdə verir. Və həm də qorxudandır. İnsanı ölümdən, qiyamətdən, bərzəxtdən, bu kimi şeylərdən qorxudur. İlahi əzabdan qorxudur, cəhənnəm əzabından qorxudur. Və heç kəs fikirləşməsin, heç kəs belə fikirləşməsin ki, mən bunun şahlığını istəmirəm, mən bunun səltənətini istəmirəm. Bu şahlıq eləmir ki, onun səltənəti yoxdur ki. Allah istəyir başa salsın ki, bu şah deyil. Bunun hökmranlığı yoxdur. Bunun işi bundan ibarətdir ki, gəlib sizin azadlığınızı qoruyub saxlasın. Bu sizin azadlığınızı əlinizdən almağa gəlməyib. Əksinə, sizə azad bir mühit, azad bir yaşayış, azad bir mənəviyyat düzəltmək üçün gəlib. Peyğəmbər gəlib
giriftarçılıqdan, insanı mənəvi giriftarçılıqdan azad eləmək üçün. Peyğəmbər gəlməyib insanın mənəviyyatında, insanın daxili dünyasında, həm ictimai yaşayışında giriftarçılıq yaratsın. Peyğəmbər düğün yaratmağa gəlməyib. Peyğəmbər gəlib insanlarda olan düğünləri açsın. Biri var, giriftar bir insanı azad eləyəsən, biri də var, azad bir insanı giriftar eləyəsən. Peyğəmbərlə şeytanın işi budur. Peyğəmbər giriftar olmuş insanı azad eləyir. Şeytan nə eləyir? Şeytan azad olmuş bir insanı gətirir, giriftar eləyir, əsir eləyir. Peyğəmbərin gəlməyinin səbəblərindən biri budur. İnsanlara hakim olmaqdan ötürü, Peyğəmbərdən əvvəl də var idi bu, bu işi görmüşdülər və günü bugünə qədər var, qiyamətə qədər də bu işi görmək istəyən, bu işin üstündə ciddi cəhdlə çalışan insanlar var ki, insanların azadlıqlarını əllərindən almışdılar Peyğəmbərə qədər. Allah Peyğəmbəri göndərir ki, Peyğəmbər ged onları azadlıq neyməti ilə tanış elə. Ged onlara azadlıq neymətini qaytar, onları azad elə. Nədən? Həvai nəfsdən, nəfsin istəklərindən, nəfsin giriftarçılıqlarından. Əgər bir insan özü istədiyi kimi yaşayırsa, bu o demək deyil ki, azaddır. İnsanlara gəldilər, azadlıq budur dedilər, burada giriftar elədilər. Burada düğünə saldılar insanları. İnsanlara inandırdılar ki, sən istədiyin kimi yaşasan, azad olacaqsan. Azad düşüncəli ol, istədiyin şeyləri düşün. Düşüncədə məhdudiyyət nəyə lazımdır? İnsanlara bunu inandırdılar. Sən istədiyin kimi düşün, istədiyin şeyləri düşün. İstədiyin kimi danış, istədiyin kimi geyin, nə istəyir ürəyin geyin. Hisslərin, hisslərə məhdudiyyət nə lazımdır? Necə istəyirsən təmin elə. Harda istəyirsən, kimlə istəyirsən, halalı yox, haramı yox. Halal, haram nə üçündür bizə məhdudiyyət yaradır? Biz azadıq. Azadlığı bu vəziyyətə qoydular, insanlara verdilər. Bir insan əgər bu cür yaşayırsa, ürək istədiyi şeyləri edirsə, bu azad insan deyil. Əgər insan istədiyi kimi yaşayırsa, istədiyini eləyirsə, istədiyi şeyə qulaq asırsa, istədiyini geyinirsə, bu insan azad insan deyil. Azadlıq budur ki, insan Allahın razılığı əsasında yaşasın. Bu insan azaddır. Bu insan nəfsin istəklərindən azad olub. Azad yaşayır. Allahın razılığı çərçivəsində, Allahın razılığı əsasında yaşayır. Hər bir işində gərək Allaha fikirləşəsən. Bu cür insan nəfsinin əsarətindən xilas ola bilər, azad ola bilər. Allah insana deyir, bəndəlik elə. Niyə? İstəyirəm səni azad eləyim. Səni azad eləmək üçün deyirəm sənə bəndəlik elə. Amma şeytan neynir? Şeytan azadlıq vəd verir, insanı əsir eləməkdən ötürür. Şeytanın vəd verdiyi azadlıq insanı əsir eləməkdən ötürüdür. O ki, istədiyin şey eləmək istəyirsən, axırda nəfsinin əsiri olacaqsan. Amma istəklərindən Allahın razılığı üçün keçə bilsən, sən azad olacaqsan. Peyğəmbər, Allah Peyğəmbər üçün buyurur, Və yəzəu ənhum israhum vəl əqlal əlləti qanət əleyhim. Allah Quranda buyurur, Peyğəmbər niyə gəlib? Bax, niyəsindən biridir bu ayədə. Buyurur, Peyğəmbər gəlib ağır yükləri onların çiyinlərindən götürsün. İnsan günahla özünü yüklüyüb, ağır-ağır günahları yükləmiş çiynimizə. Peyğəmbər, Allah buyurur, Peyğəmbər gəlib o çiynimizdən ağır yüklərimizi götürsün. Cahiliyyət yükü, qəflət yükü, nadanlıq yükü, günahlar hamısı yükdür. Ondan sonra nə edəcək? Buyurur, vəl əqlal əlləti qanət əleyhim. Və o zəncirlər ki, iblis onların əl-əyaqlarına vurub, əl-əyaqlarını o zəncirlə bağlayıb, o zəncirlərdən onları azad eləmək üçün gəlib. Peyğəmbər gəlib bizim əlimizdəki, ayağımızdakı şeytanın vurduğu o zəncirləri açsın. Bundan ötürü gəlib.
Peygamberi belə tanıtdırır. O gəlməyib sizi əsir eləsin. O gəlib sizin azadlığınızı təmin eləsin. Nəinki azadlığınızı əlinizdən alsın. O gəlib sizin əl-ayağınızdan zəncirləri açmağa, o nəfsin əsarət zəncirlərindən sizi xilas eləmək üçün gəlib. Özü də bu işi hərisdir, hərisun əleykum. Bu işindəki sizin yükünüzü götürsün, yüngülləşdirsin, zəncirlərdən, şeytanın zəncirlərindən sizi xilas eləsin, sizi azad düşüncəli, azad mənəviyyatlı bir insan eləsin. Bu iş üçün də hərisdir Peyğəmbər. Hərisdir sizi azad eləsin. Yəni Peyğəmbər sizə bir söz deyəndə, bilin ki, bu söz sizin xeyrinizədir. Sizin üçün yaxşıdır. Sizi bir şeydən çəkindirəndə bilin ki, bu şey sizin ziyanınızadır. Öz şəxsi mənafeyinə görə deyil. La əsəlukum əleyhi min əcr. Allah buyurur sizdən, Peyğəmbər deyilən ki, mən heç bir şey istəmirəm. Bu risalətin müqabilində heç bir əcr mükafat istəmirəm. Yəni, Peyğəmbər öz cibi üçün çalışmır, öz mənafeyi üçün çalışmır. Öz şəxsi cibi üçün bir şey istəmir sizdən. Bütün qanunlar, bütün istəklər insanların salamat olması üçündür. Həm mənəvi baxımından ümdəsi mənəviyyatdır və həm də zahiri yaşayışları baxımından, asayiş baxımından, ictimai rəftarlar baxımından. Əgər deyirsə, zina haramdır, zinanın mənfi təsirləri var buna görə deyir. Yoxsa işi yoxdur ki, səni nədənsə məhrum eləsin. Əgər deyirsə, şərab haramdır, onun mənfi təsirləri var, ona görə qadağan eləyir. Peyğəmbər gəlməyib insanı ziyana salsın, gəlməyib insanı çətinləşdirsin, Peyğəmbər gəlib insanı ziyandan çıxartsın, insanı olduğu o zülmətdən çıxartsın, nurani bir həyat təqdim eləsin insana. Bütün bu halal haramlar, vaciblər, bunlar hamısı bundan ötürüdür. Peyğəmbəri tanımaq vacibdir. Hər bir şəxs üçün vacibdir. Biləsən ki, nə üçün gəlib Peyğəmbər? Niyə gəlib Peyğəmbər? Hədəfi nə olub bu Peyğəmbərin? O Peyğəmbər ki, təşəhhüdündə, azanında, iqaməndə onun Peyğəmbərliyinə şəhadət verirsən. Kəlmə-i şəhadətində onun Peyğəmbərliyinə şəhadət verirsən. O Peyğəmbər ki, sən ona şəhadət verirsən, onun hədəfi nə olub? Nə iş görmək istəyirdi? Nə inəmək istəyirdi? Nə gətirdi? Bizi necə görmək istədi? Mən ləm yərif imamə zəmani matə mitətəl cahiliyyə. Hədis buyurur, Peyğəmbəri tanımayıb ölsən, zamanının imamını tanımayıb ölsən, cahil kimi ölmüsən? Cahiliyyət dövrünün ölüsü kimi ölmüsən? Yəni, Peyğəmbəri tanımayıb ölən Əbu Cəhil kimi ölüb. Əbu Ləhəb kim ölüb? Cahiliyyət dövrünün insanları bunlar idilər. Peyğəmbər bir insandır ki, qulağı vəhyə bağlıdır. Allahın ayələrinə bağlıdır. Cəbrailin səsinə bağlıdır. Bir insandır ki, əxlaqının əzəmətini Allah qəbul eləyir. Qəbul eləyir Allah ki, sənin əxlaqın əzəmətlidir. İmanından danışır, buyurur, Amənər Rəsul. Bima unzilə iləykə min Rəbbi. Allah bir Peyğəmbər bir şəxsiyyət ki, Allahdan ona hər nə gəlibsə iman gətirib. Hər nə nazil olub iman gətirib. Zərrə boşluq yoxdur onun imanında. İbadəti necə idi? Elə ibadət edirdi. Allah özü Peyğəmbərə deyir, Peyğəmbər, biz istəmirik sən bu qədər əziyyət çəkəsən. Biz istəmirik sən bu qədər ibadət eləyəsən. Peyğəmbər barmaqlarının üstündə dayanıb axır namaz qılırdı. Allah ayə göndərir ki, Peyğəmbər, biz istəmirik sən bu qədər əziyyət çəkəsən, özü bu qədər əziyyətə salma. Bu cür ibadəti, bu cür imanı, bu cür əxlaqı, rəftarı necə idi? Hədisdə var, Peyğəmbər küçə ilə gəlirdi məscidə tərəf. Gəldilər, balaca uşaqlar Peyğəmbəri dövrəyə aldılar. Dedilər, ya Rəsulullah, bizim haqqımızı verməmsən sən. Peyğəmbər buyurdu, sizin hansı haqqınız məndə qalıb? Dedilər ki, sən
Həsənlə Hüseyni çiynivə alırsan, gəzdirirsən, amma bizi çiynivə alıb gəzdirməmsən. Peyğəmbər burada siz düz deyirsiniz. Uşaqları bir-bir alırdı çiyninə Peyğəmbər, gəzdirirdi küçədə. Cəmaat məsciddə Peyğəmbəri gözləyir ki, cəmaat namazı qılacaqlar, namazın vaxtı olur. Peyğəmbər gəlib çıxmadı. Gördülər, Peyğəmbər namaza gəlmir. Həzrət Əliyə dedilər ki, Peyğəmbər hardadır, bəlkə sən biləsən. İmam dedi, qoy gedim arxasıca. Gəldi, gördü, uşaqlar Peyğəmbəri dövrəyə alıblar. Peyğəmbər bir-bir bunları götürür çiyninə, gəzdirir. Peyğəmbər əleyhissalamı görəndə dedi, Əli, məni bu uşaqlardan al. Nəsə bir şey ver bunun qarşılığında ki, bunlar məni versinlər sənə. İmam dedi, uşaqlar, Peyğəmbəri satırsınız? Dedilər, bəli, satırıq. Dedi, neçəyə satırsınız? Dedilər, 10 dənə qoz dənəsinə satırıq Peyğəmbəri. 10 dənə qoz dənəsi ver, Peyğəmbəri verək sənə. Al Peyğəmbəri. Peyğəmbər dedi, Əlican, get bunların istədiklərini gətir, ver bunlara. Sonra mən gedəcəm. Həzrət Əli gətirdi, verdi. Peyğəmbər durdu, ayağa durdu, təbəssüm elədi. Dedi, ümmətim məni Yusifdən də ucuz satdılar. Yusifi baha satmışdılar. Məni çox ucuz satdılar. Əslində, onu uşaqlara demirdi. Onu Peyğəmbər bizə deyirdi. Yəni, məni ucuz satmıyorsun, ha. Mən çox qiymətliyəm. Mənim qiymətim çox bahadır. Budur Peyğəmbər. İstəməyəcəksən bunu, qəbul eləməyəcəksən bunu. Əgər bunu istəməsən, öz xoşbəxtçiliyi istəmirsən. Əgər bunun sözünə itaət eləməsən, xoşbəxt olmaq istəmirsən deməkdir. Nicat tapmağı istəmirsən deməkdir. Qiyamətin bəzi sualları var. İnsana onu versələr, insan cavab verə bilməz o suala. Bir dənə bu sualı qiyamətdə insana desələr, insana bəsdir. Ki, insana deyələr ki, hansı dəlilə görə bu şəxsiyyətə tabi olmadım? Hansı dəlilə görə bu şəxsiyyətin sözünə oturub durmadım? Niyə bunun arxasıca getmədin? Niyə buna qulaq asmadın? Niyə buna itaət eləmədin? Bir dənə bunu desələr, qiyamətdə insana bəsdir. Qiyamət günü iki dənə xanım şikayət eləsə, İnsan onların şikayətinin qabağında cavab verə bilməz. Bəsdir insana. Gələlər məhşərə və ümmətdən Allaha şikayət eləyərər. Ümmətdən şikayət eləyərlər. Bəli, ümmət əgər əməl sahibi olmasa, ümmət əgər Peyğəmbərinə əməli baxımından oxşamasa, ümmət əgər Peyğəmbərinə əməli baxımından Peyğəmbərin dediyi sözlərə əməl eləməsə və bu xanımlar gələk, Ümmətdən şikayət eləyə yeri var. Onun biri xanım rübabdır. Gələ deyə ki, mən razı oldum ki, mənim 6 aylıq körpəm oxlansın. Mən razı oldum mənim 6 aylıq körpəmin qanı tökülsün ki, insanlar bu dinə əməl eləsinlər. Bundan ötürü razı oldum. Mənim balamın boğazının oxlanmağına mən razı oldum. Mənim 6 aylıq körpəm şəhid oldu, bu dindən ötürü şəhid oldu, bu şəriətdən ötürü şəhid oldu. Allaha deyək ki, ilahi, insanlardan soruş, bəs bunlar niyə din əməl eləmədilər? Bir dənə bu sual, bu şikayət. Allaha deyək, ilahi, mən bu ümmətdən şikayət eləyirəm. Mən razı oldum, balamın qanı tökülsün, boğazı oxlansın. Bəs bunlar niyə o dinə əməl eləmədilər? Görürsən, o əməl eləməyənlər nə cavab verir Allaha? Kim görürsən orada xanım rubabın şikayətinə cavab verə bilər? Biri də ümmül bənindir. Allaha gələ deyək ki, ilahi, mən 4 dənə oğul verdim. Mən razı oldum əbəl fəzlin qolu düşsün yerə.
ta ki bu din qalsın. Ta insanlar bu dinə əməl eləsinlər. Bu qollar bundan ötürü fəda olunub. Əbəl Fəzlin gözü bundan ötürü oxlanıb ki bu din qalsın. Bu dinə əməl eləsin ümmət. Bundan ötürü fəda olub. Soruş insanlardan bəs niyə bu dinə əməl eləmədilər? Niyə bu peyğəmbərin sözünə qulaq asmadılar? Burdadır ki insan xəcalətdən qiyamətin səhnəsində heç kəsə cavab verə bilməz. Peyğəmbər gəlib bax bunlardan insanı azad eləsin. Biz o qədər özümüzdən maniyələr icad eləmişik, ona görə dala qaldıq. O qədər yalandan bəhanələr düzəltdik, dala qaldıq. O qədər əməl eləmək istəmədik, özümüzü aldatdıq, nəfsimizin sözü ilə özümüzə dəlil götürdük, göstərdik, özümüz özümüzü aldatdıq, düşdük getdiyi o günahlara, ona görə dala qaldıq. Peyğəmbər bunun üçün gəlməyib ki, biz həm onu qəbul eləyək, həm də günah eləyək. Peyğəmbər bunun üçün gəlməyib. Peyğəmbər gəlib, biz ona əməli baxımından itaat eləyək. Peyğəmbər gəlib bizi nəfsimizin əsarətindən çıxartsın. Peyğəmbər gəlməyib ki, biz həm namaz qılaq, həm şəhvətimiz tuğyan eləsin. Həm namaz qılaq, həm qəzəbimiz tuğyan eləsin. Həm namaz qılaq, həm də qeybət eləyək. Həm namaz qılaq, həm də töhmət vuraq. Həm namaz qılaq, həm də söz gəzdirək, iki nəfərin arasını vuraq. Həm namaz qılaq, həm də dilimizlə sancaq, cəmaatın qəlbini qıraq. Peyğəmbər bunun üçün gəlməyib. Peyğəmbər gəlib bizi bu nəfsani işlərdən azad eləsin. Bu nəfsani istəklərdən bizi azad eləsin. Peyğəmbər bundan ötürü gəlib. Peyğəmbər gəlib nəfsimizin əsarətindən bizi azad eləsin ki, azad insan Allaha düzgün bəndəlik eləyə bilər. Nəfsinin əsarətində qalmış insan Allaha düzgün səcdə eləyə bilməyəcək. O səcdə şər'i baxımından düzgün olacaq, amma əxlaqi baxımından o səcdə həqiqətdə Allaha səcdə olmayacaq. Peyğəmbər gəlib, biz həqiqətən başımızı torpağa qoyanda nəfsin istəklərindən çıxıb Allah istədiyi kimi Allahın qabağında səcdə eləyə bilək. Peyğəmbər bundan ötürü gəlib. Peyğəmbər bu şəxsiyyətdir. Və bu cür ali bir şəxsiyyət ki, Allah onun ibadətini, imanını, əxlaqını, rəftarını, hər xüsusiyyətini bizim üçün tərifləyir və ən ali zirvədə dayanıb bizə göstərişi budur ki, bu ali şəxsiyyətə tabi olun, sizi dəvət eləyəndə qəbul eləyin və sizi çəkindirəndə onun çəkindirdiyi şeydən uzaqlaşın ki, xoşbəxt ola biləsiniz, nicat tapa biləsiniz. Allah bizi Peyğəmbərə əməli baxımından itaət eləməkdə bizlərə tofiq inayət eləsin inşallah. İlahi Pərvərdigara, sənə ant veririk izzət və əzəmət və xatir. Sənə ant veririk bu əzəmətli Peyğəmbərin hörmətinə xatir. İmam Zaman ağamızın zuhurun təcil elə. İlahi iltiması dua istəyənlər var, onların hacətlərini rəva elə. İlahi xəstələr var, xəbər göndərənlər var. Hamısının xəstəsinə şəfa kəramət elə. İlahi, yadımızdan çıxan duaları bizim barəmizdə qəbul elə. İlahi Pərvərdigara, haqqı batildən ayırmağa bizlərə furqan əta elə. İlahi, dünya və axirət bizlərə Quran və əhl-i beytdən ayrı salma. Dünyada əhl-i beytin ziyarətini, qiyamət günü şəfaətini bizlərə nəsib elə. İlahi, günahlarımız var, çoxdur günahlarımız. Peyğəmbərin əzəmətinə, Peyğəmbərin əxlaqına sənə ant veririk. Onun hörmətinə bizim günahlarımızın üstündən qələmi əff etək. İlahi, tövbələrimizi bizdən qəbul elə. Naqabil ibadət itaətlərimizi bizdən qəbul elə. İlahi, bizi qiyamət günü Peyğəmbərin yanında xəcalətli eləmə. İlahi, əməli baxımından Peyğəmbərə itaət eləməkdə bizlərə tofiq inayət elə. İlahi Pərvərdigara, vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə. İlahi, bu vətənin keşiyində duran əsgərlərimizi, zabitlərimizi yerin göyün bəlasından hifz elə. İlahi, onlar ki, düşmənlə vuruşurlar, haqq cəbhəsindədirlər. İlahi, əsgər və zabitlərimizi qalib elə. İlahi, görünməz qüdrətinlə onlara kömək elə. İlahi, yaralı olan əskər və zabitlərimizə, Peyğəmbərə xatir, Peyğəmbərin hörmətinə xatir, şəfa kəramət elə. İlahi Pərvərdigara,
sıxıntıda olan möminlərimizin işlərinə, İmam Musa, Kazım hörmətinə, fərəc inayət elə, özlərinə və ailələrinə səbr əta elə, ilahi şəhidlərimizi Kərbəla şəhidləri ilə məhşur elə, ilahi işğal altında olan torpaqlar və məxsusən Qarabağımızı azad elə, İmam Zaman ağamızın zuhurunu təcil elə və İmam Zaman ağanın zuhurun bizim zamanımızda qərar verir. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu. Bağışlayan və mehriban Allahın adı ilə bu mübarək gündə Peyğəmbərimiz və İmam-ı Sadiq əleyhimüssalamın mövrud günündə, dünyaya gələn günündə Allahdan istəyim budur ki, Allah təbarək və təala aqibətimizi xeyirli eləsin inşallah. Bugünün mövludlarının ehtiramına, bugünün ehtiramına əskər və zabitlərimizi yerin göyün bəlasından və düşmən gülləsindən amanda saxlasın inşallah. Və oxuyacağım mövludnaməni də şəhidlərimizin ruhuna ehsan edirəm inşallah. Ya Rəsulallah, müqəddəs aduva qurban olum. Ya Rəsulallah, müqəddəs aduva qurban olum. Məktəbin təyid edən əyadı və qurban olum. İlmi və təbliğ və irşadı və qurban olum. Ənbiya əl sinədə ərz salam eylər sənə. Şahları, sultanları, hüsnün qulam eylər sənə. Layiq olmaz heç bəşər sən tək səlayı əhsənə. Midhətin ömrən sığışmaz bu zəbani əlkənə. Bil yəqin hər şah-ı sultandan cəda olmaz sənə. Sən o sultansan mələylər səf səkər dərgahı və ənbiya və övsiya məddah olarlar cahı və. Aləmlər sənə fəda, ya Rəsulallah. Ya Əbül Qasim Rəsulullah əmin o Müstəfa, hansı adlarda olar bunlardakı hüsn o səfa, bu qədasət eylədi dərgahı və daru şəfa. Ol xudavəndi ki, lütf etmiş bu osafi sənə, iftixar ilə verib möhri hüvə şafi sənə, iftixar ilə verib möhri hüvə şafi sənə. Çıxdı mahi rəhmət, bürc ənbiyadayın. Roşan oldu aləyəm, nur-i müzdəfadayın. Müjdəy müsəlmanan, gəldi naşir-i Quran, gözlər aydın olsun, gözlər aydın olsun. Tapdı üçün təvəllüyüd, Xatəm-i Risalət, Şahdı şaxdı noh rəvagəyə, Nur-i mənəviyyət, Zahir oldu əxdəyən, Pəncəyə dalət, Zalimane doğran, düşdülər qüvadəyən. Müjdəy müsəlmanan,
Gəldin aşırı Qur'an, gözlər aydın olsun, gözlər aydın olsun. Ya Resulallah, mövludun mübarək, mövludun mübarək. Ümidvaram Peygamberin mövludun mübarək olar, Qarabağımızın zəfər xəbəri gələr elə bu günlərdə inşallah. Mövludun mübarək, mövludun mübarək. Məfxəri xəlayik, ümmətim pənaqiyik. Açdı məqdəm ilə həqqə şahirəki, sındı pəyə zülmə firqəyə mənahi, dəst dadı xahım mədələt nümadən, müjdə ey müsəlmanan. Gəldin aşırı Qur'an, gözlər aydın olsun, gözlər aydın olsun. Mövludun mübam Rəyək, mövludun mübarək, mövludun mübarək, mövludun mübarək. Vücudun verdi icadəm şərafət ya Rəsuləlləh, tutub ümmət sənə cəşni viladət ya Rəsuləlləh. Vücudun verdi icadı şərafət ya Rəsuləlləh, tutub ümmət sənə cəşni viladət ya Rəsuləlləh. Mədəd ya Rəsuləlləh, mədəd ya Rəsuləlləh, mədəd ya Rəsuləlləh, mədəd ya Rəsuləlləh. Sənə bir dərcəbi mislu bədəldir amənə xatun, sənin mislün nə göhər var, nə dürrolulu məşhun. Səbəbsən xilqətə hər ma, xələqsən lən olur məftun. Tapıb hər kim şəqavət ya, səadət ya Rəsuləlləh, mədəd ya Rəsuləlləh, mədəd ya Rəsuləlləh, mədəd ya Rəsuləlləh, mədəd ya Rəsuləlləh. Sənə qurban olum ki, müini həblül mətin sənsən. Sənə qurban olum ki, rəhmətəllil aləmin sənsən. Sənə qurban olum, əvvəlin o, axirin sənsən. Ey ümmət hafizi, ruzi qiyamət ya Rəsuləlləh, mədəd ya Rəsuləlləh, mədəd ya Rəsuləlləh,
Medet ya Resulallah, medet ya Resulallah, medet ya Resulallah. Yaranmış masivallah, ağlıyor edni sene hatir. Halilullah onu o Adem o İsa sene hatir. Kelimullah Hızır o Salih o Yahya sene hatir. Kuda senle edip hatmi Risalet ya Resulallah, Huda senle edip hatmi Risalet ya Resulallah, medet ya Resulallah, medet ya Resulallah, medet ya Resulallah, medet ya Resulallah. Dinimiz Ahmed idi, mektebimiz Heyder idi. İmam-ı Sadık ağaya da təvəssüllə bir neçə dəqiqə. İnşallah əskər qardaşlarımızı, zabitlərimizi yaddan çıxartmayaq. Dinimiz Əhməd idi, məktəbimiz Heydər idi. Aşiqəm Cəfərə mən, məzhəbimiz Cəfər idi. Mürşidim Cəfəri Sadiq, odur dəryayı ülüm. Həm imamımdır mənim, aləmiyan sərvərdim. Fatimə oğlu Hüseyn nəhzətünə naz edərəm. O imam pir o cavan leşər eşk rəhbərdi. Can fəda, can fəda məktəbinə dərsin alıb 9 imam. Bəh, bəh, bəh. Can fəda məktəbinə dərsin alıb 9 imam. Hər imam ki ona dərban olunan min pəridi. Hamısı Sülbi Hüseynləndi olub rəhbər edin leyki sadik. Yer üzü şöhrəyi danışverdi. Kərbəlanın ələmin qalxızıb elmə o ədəbə dedi yaranı Hüseyn düşməni tüğyan gərdi. Künyəsi eyni, o da Əbu Əbdullahdır, künyəsi İmam Hüseynin də. Künyəsi eyni Hüseyndir, bu da bir ayrı Hüseyn. O Hüseyn Kərbəlanın bu bəqi dilbərdi. Məktəbi Şahi Şəhidanə gəlib sinə vuran dəmə gəl. Həzrəti Sadiq dəmvə müştəridi. Qol Sadiqdi gözün yaşına cənnət verilər. Qov hər yeşkidi hər qətrəsi dil qoğərdi. Ey imam-i Əhl-i iman, ey cahanın sərvəri, ey edən bürc-i şərəfdə
gün kimi roşan gəriyi, rişki cənnət eyliyibsən, sən bu dünyanı ağa, xoş gəlibsən aləmə ey, sadiqi Ali Əbaya. Xoş gəlibsən aləmə ey, sadiqi Ali Əbaya. Xoş gəlibsən aləmə ey, sadiqi Ali Əbaya. Ey vücudi ərşo fərşə, mayeyi izzo şərəf, xilqəti paki olan ey, xilqəti xəlqə hədəyəb. Sənə fəxr eylər həmişə, mürtəza şahı nəcəyəb. Sərəfraz əl-həq edibsən, bu cəhanda heydəri. Xoş gəlib sən aləmə ey, sadiqi Ali Əbaya. Xoş gəlib sən aləmə ey, sadiqi Ali Əbaya. Xoş gəlibsən aləmə ey, sadiqi Ali Əbaya. Ey olan dəryayı ilmin qohəri ərzəndəsi, məhvəri izo şokətin əxdəri ta bəndəsi. Ey atası mal səvanın iftixarı mürtəzan, anası zərayə yətər üsvəyi hiç bu həyat. Ey cəddi vala məqami ərşə gedən Müstəfa, həm özü, həm xanədani mənəviyyət məzhəri. Xoş gəlibsən aləmə ey, sadiqi Ali Əbaya. Xoş gəlibsən aləmə ey, sadiqi Ali Əbaya. Xoş gəlibsən aləmə ey, sadiqi Ali Əbaya. Açılıb Mahi Rəbi ümmətə rəhmət qapısı, şərəf o izzət o vicdan o fütüvvət qapısı, iki dünya boyu hürriyyət o qeyrət qapısı. Bu qapı xətmi peyəmbərdən alıbdır bərəkat, özünə həm balası sadiqə göndər sələvat. Allahümme salli ala Muhammed ve Ali Muhammed ve əccil fərəcan.